sepet virüsten gittiği için bu virüs diğer virüsler kimi, yani grip virüsü de eyniyle koronavirüs, COVID-19 virüsü de ilden neyinki hatta aylarla mutasyon uğrayacaktır ve böyle de devam edecek. Ama bu mutasyon uğramış variant özünü nece gösterecek bunu hiç kim bilmir. Bunu gidişat gösterecek. Bu yeni AY.4.2 variantı bu görünür ki Delta'nın sub mutasyasıdır. Yani tamamıyla COVID-19'un yok, sırf Delta'nın özünün sub mutasyası kimidir hele ki. Burada esas değişikliğe sebep orada olan S proteini, spike proteini dediğimiz o virüsün özünün zulalı onun değişikliğe uğramasıdır ve ona göre de bu yeni mutasyon uğramış variantlar halihazırda uşaklar arasında da yayılmaktadır. Daha önceki proteinle olan, yani ilk o Çin'de ilk defa çıkan bu koronavirüs, COVID-19 virüsü uşaklarda bildiğimiz gibi yayılmırdı ama bu spike proteinin, S proteinin sırf onun orada gelen değişikliklerine esasen bu demek insanda onun açı iki reseptörlerine münasebetinde olan değişikliğe göre orada o açar mekanizmine göre uşaklara yoluxma riski artır. Sırf o S proteinində gedən dəyişikliyə görə. Amma bu panikaya düşmək lazım deyil buna görə. Ola bilər ki, mutasiya uğramış variantlar əlvəlki variantlarla müqayisədə daha sürətli yayılır. Yəni, kontagiyonluq, yoluxuculuq daha yüksəkdir. Amma bu o demək deyil ki, bu öldürücü olacaq, daha çox ağırlaşma verəcək. Amma 10-15% daha yoluxucudur. Yani. 10-15% bəli, əvvəlkindən daha yüksəkdir. Elə sizin sözünüzə istinad olaraq, Rasim də söylədiyi kimi, 10-15% daha yoluxucudur. Amma daha öldürücü, daha təsirlidir mi? Əsas sual xəstəliyin gedişatına təsir. Adətən mutasiyalarda bu necə olur? Yəni mutasiyaya uğradıqca daha çox öldürücü olur, yoxsa bu dəyişə bilər? Hər iki variant mümkündür. Mutasiya uğradıqca virus daha davamlı forma qazanıb, həm müalicəyə, həm də ki gedişatı daha da ağırlaşdıra bilər. Amma daha öncəki illərə, uzun illər hətta öncəyə nəzər saldıqda bütün viruslar mutasiya uğradıqca tam əksinə olaraq zəifləyir. Yoluxuculuğu artsa da, kontagiyonluğu artsa da, amma viruslar xəstəliyin gedişatına bir o qədər təsir göstərmir və ağır gedişat göstərmir. Və bu virusun da özünü necə aparacağı hələ bunu zaman göstərəcək. Mətən xanım, bilmək istəyərdik, indiyə kimi bu yayılan müxtəlif viruslar və yaxud da mutasiyalar, onlara qarşı mübarizə aparmaq üçün bizim bir vaksinasiya var. Amma indi də artıq vaksin istehsalı ilə bağlı, daha çox onların istehsalçıları da yeni məlumatlar yaymağa başlayıblar. Məsələn, artıq yeni, daha çox yoluxucu mutasiyalar artıq var, yeni variantlar artıq ortaya çıxır və bunun nəticəsi olaraq yeni vaksinlərin istehsalına belə görünür. Yeni vaksinlərin istifadəsinə də ehtiyac olacaq. Siz necə düşünürsünüz? Bu da normal bir haldır. Necə ki, qrip virusunda hər il, keçən ilki qrip virusu, qrip vaksini indi yararsızdır. Çünki qrip virusdur bu. Virus mutasiya uğradığına görə bir müddətdən sonra daha öncəki illərdə istifadə olunan vaksin əlbəttə ki, yararsız olacaq və yeni mutasiyalar üçün, yeni ştamlar üçün olan vaksinlər kəşf olunmalıdır ki, bu vaksin də hal-hazırda mövcud olan ştamlara qarşı effektiv olsun. Bu, normal bir haldır və əgər hal-hazırda əldə olan vaksinlər yeni mutasiya variantlarına təsir etməzsə və bu mutasiya variantları daha çox populyasiya arasında yayılarsa, ola bilər ki, gələcək üçün yeni vaksinlər, bu hansı ki, bu ştamlara təsir edən vaksinlər kəşf olunsun və yenidən gündəmdə olsun. Amma hələ ki, yəni bu Pfizer olsun, hal-hazırda bizdə daha çox istifadə olunur və günümüzdə insanların əksəriyyəti şükürlər olsun ki, artıq bu məlumatlıdır və artıq vaksinasiya olunurlar. Hələ ki, bu olan mutasiya variantlarına belə təsirlidir. Söyləyirsiniz ki, bəzi hallarda yeni növ peyvəndlərin istehsalına ehtiyac olur. Çünki mutasiya uğruyur və deməli dəyişir formasını, effektli olmaya bilər. Bu müddət ərzində də biz zaman-zaman eşitdik ki, yeni versiyalara qarşı bu peyvənd bir o qədər də effektli deyil. Daha sonra söylədilər ki, xeyr, effektlidir. Bunları müəyyənləşdirmək nə dərəcədə realdır, asandır indiki mərhələdə? Çünki bilirik ki, laboratoriyalarda dəfələrlə araşdırma aparılır və tam bir məlumat verilmir. Bu zamanda cəmiyyət arasında bir qarışıqlıq, anlaşılmazlıq yaranır. Bugün biz, hər birimiz peyvənd olunsaq, yeni ştamlara qarşı demək olarmı ki, artıq qoruna bilirik qisməndə olsa? Baxın, Azərbaycan üçün bu son hələ mutasiyaya uğramış, submutasiya variantı Delta'nın hələ ki Azərbaycan üçün bir təsdiqini tapmamışdır.
bütün dünyada da bayağı doktoruna, harici ekspertle söyledi. Yani bütün dünyada da bunun hele ki ülkelerine ihsaret, bazı ülkelerde yalnız var. Bu Azerbaycan'a gelecek, gelmeyecek, gelersen AY.42'den gelir bəli. Yeni mutasyon variantından ve özünü necə gösterecek bu hele ki geleceğin yani bir açıq bir sualdır. Bu sualın hele cevabı yoktur. Ama ümumilikdə hal-hazırda Azerbaycan'da yayılmış formalarına karşı elde olan peyvendlerin hamısı keçerlidir ve effektivdir. Ve ben məsləhət görerdim ki, heç xəstəlik keçirmeyenler mütləq surette vaksinasiya olunsunlar. Ve risk grupunda olanlar, risk grupunda olan xüsusi insanlar var ki, bunlar da hansı ki birinci, ikinci dozanı elətdiriblər, üçüncü dozanı da vaxtı çatarken olunmaqları məsləhətdir. Mətan xanım, iki ildir biz bu mövzunu izləyirik ve bizi narahat edən əsas məsələ nədir? Daha çox risk grupuna daxil olan şəxslər, yaşlılar, müxtəlif xəstəlik keçirənlər bu virusa daha tez yoluxurlar, daha çox yoluxucu və daha çox öldürücü ola bilər. Amma yeni mutasiyalarla bağlı biz məlumatları oxuyuruq, daha çox uşaqlar. Bəli. Bunun səbəbi nədir? Onlar bayağı, daha çox öldürücüdür, yoxsa bunlar o bayağı vurguladığım kimi, əvvəl nəyə görə daha çox 65 yaş üzəriydi? Çünki orada sırf spike proteinin, o virusun özünün, demək, zülalının, S zülalının AC2 reseptorlarına olan münasibətindən gedirdi. Amma vaxt ötdükcə, virus mutasiya uğradıqca, virusun sırf o S proteini, spike proteini, hansı ki insanda olan reseptorlarla birləşir, o protein mutasiya uğrayır. Və uşaqlarda AC2 reseptorları müəyyən yaşa qədər yoxdur və müəyyən yaşdan sonra az-az miqdarda olaraq yaranır. Bəli, artıq yəni o spike protein sırf o mutasiya uğradığına görə yeni mutasiya variantlarında uşaqlar da risk qrupuna aiddir. Risk qrupu deyəndə yoluxma riskləri vardır. Amma risk qrupuna aiddir yenə də 65 yaş üzəri insanlar, yanaşı xəstəlik olanlar, immunosupresiv vəziyyətdə olan xəstələr, steroid müalicə qəbul edənlər, kimyoterapiya qəbul edənlər və xəstələrlə kontakta işləyən həkimlər qrupu xüsusən risk qrupudur. Azərbaycan da bu təhlükəni yavaş-yavaş hiss eləyir. Çünki çox uzaqda deyil, elə Rusiyada bu aşkarlanıbsa, deməli hər an bizim həyatımıza da gələ bilər və hansı tədbirləri görə bilərik? Doğrudur, artıq biz ümumilikdə koronavirusla bağlı hansı işlər görməliyik, bunu bilirik. Amma indiki mərhələdə daha əlavə olaraq bilmədiyimiz bir məlumat varmı ki, onu tətbiq eləyə bilərik? Dediyim kimi bayağı vaksinasiya olunmayanlar, xüsusilə xəstəlik keçirməyənlər tez bir zamanda vaksinasiya olunmaları məsləhətdir. Risk qrupunda olanlar üçüncü dozanı elətdirməlidirlər. Ehtiyac olarsa hətta dördüncü dozanı olunmalıdırlar. Və əlbəttə ki, şəxsi hiyena qaydaları bildiyimiz kimi qapalı məkanlarda maskadan istifadə, özünüzdə hər hansı bir xəstəlik əlaməti hiss etdikdə mütləq sürətdə özünü təcrid etmək və ağırlaşma baş verdikdə mütləq sürətdə həkimlə müraciət etmək məsləhətdir. Mətat xanım, Rusiyanın o qərarına toxunsaq, yəni Rusiya indiyə kimi bir o qədər ciddi yanaşmırdı bu məsələyə, amma ki, yoluxma və ölüm sayı o qədər sürətlə artdı ki, bayaq biz həkimlərə o çıxışından, təqdimatından onu gördük. Bir həftəlik qeyri-iş həftəsi, qeyri-iş günləri olacaq. Yəni bu qeyri-iş hamının evdə olması problemi həll edəcəkmi sizə? Bu yenə də orada əhali, populyasiya çox olsa da ümumi vaksinasiya olunan sayının az olmasına bağlıdır. Yəni, əhaliyə nisbətdə vaksinasiya olunanlar sayı dəfələrlə Rusiya kimi dövlət üçün çox azdır və ona görə hal-hazırda bu dövlət ona getməyə məcburdur. Mənim də buradan vurgulamaq istədiyim odur ki, yəni bizi də bu təhlükə gözləməmək üçün, yenidən eyni anlara, eyni vəziyyətə qayıtmamaq üçün ta başdakına ən doğrusu vaksinasiya olunmaqdır. Və təhsil müəssisələrində də vəziyyət gərginləşməyə doğru gedir və bilirik ki, məktəblərdə, universitetlərdə siniflər, qruplar bağlanır, hətta bəzi məktəblər özləri tamamilə əyani formada təhsilə keçiblər. Siz də bir həkim kimi yəqin ki, dəyərləndirmə aparırsınız və daimi olaraq həmin xəstələrlə də çalışırsınız. Vəziyyət necədir? Xüsusilə də belə deyim, məktəblər arasında vəziyyəti necə qiymətləndirərsiniz? Tamamilə doğrudur. Bu da yenə də bu delta ştamı ilə əlaqəlidir ki, delta ştamı daha sürətli yayılır, uşaqlar arasında yayılır. Bu doğru seçimdir. Çünki uşaqlarda hal-hazırda bizdə vaksinasiya olmadığına görə 1-2 uşaq, xəstə uşaq məktəbə gedərsə bütün sinifin və hətta bütün məktəbin yoluxmasına səbəb ola bilər. Bu zaman təkcə müəllimlərin, təkcə böyüklərin orada vaksinasiya olunması çox təəssüf ki, kifayət etmir. Çünki virusun yeni növü
uşaqlar arasında yayıla bilir və hissə-hissə-hissə siniflərin bağlanılması, ehtiyac olarsa çox sinif varsa məktəblərin bağlanması doğru seçimdir, doğru bir istiqamətdir və görünür ki, yaxın zamanda artıq müəyyən uşaq qrupları da vaksinasiya cəlb olunacaq və artıq 12 yaşdan yuxarı uşaqların vaksinasiya olunması məsləhət görülür və yaxın bir neçə ayda ola bilər ki, artıq aparılan araşdırmalar aşağı yaşlı uşaqlarda da vaksinasiya cəlb olunmağı gündəmə gətirsin. Mətan xanım, deməli, yeganə çıxış yolumuz vaksin olunmaqdır, peyvənd olunmamızdır. Bəli. Amma elə Ukrayna ilə bağlı da, son məlumat açıqlandı. Ölkədə indiyə kimi olmayan bir tarixi rekord qeydə alındı. 600-dən yuxarı ölüm gün ərzində və 24 min yoluxma. Bu ölkədə vaksin olunur. Amma indiyə kimi, yəni vaksinasiya olmamışdan öncəki rəqəmləri belə yenilədi. Yəni 600-dən yuxarı bir ölüm hadisəsi baş verib. Bilmək istəyirdik, olarmı yeni, mümkün olarmı bu formada demək ki, yeni artıq mutasiyalara hal-hazırki vaksinlər artıq tap gətirə bilməyəcək? Demək ki, hal-hazırda bizdə olan mutasiya olmuş variantlara əlimizdə olan vaksinlər təsir edir. Amma Ukraynada hansı variantdır, hansı mutasiya olmuş variantdır, düzü mən onu bilmirəm. Delta variant. Delta variantıdır. Ola bilər ki, oradakı qaydalar bizdəki kimi deyil. Bizdə, məsələn, vaksinasiya olunmadan müəyyən qaydalar və vaksinasiya olunmayan şəxslər üçün müəyyən qadağalar var və vaksinasiya olunmayan şəxslər müəyyən, demək ki, çox bir yerlərə girə bilmirlər. Bilmirəm, orada qaydalar necədir. Ola bilər ki, haradasa hansı bir nəyəsə rəayət etmirlər, haradasa bir boşluq var. Belə güman edirəm. Çünki Azərbaycanda da yoluxma sayı çox ola bilər. Yəni, vaksinasiya olunmaq o demək deyil ki, biz yoluxmayacaq. Sadəcə, ümumi xəstəliyin gedişatına və ölüm riskini azaltmış olacaq. Burada da yenə faiz nisbət məsələsi var. Əlbəttə ki, əvvəlki karantin dönəmində hansı ki, hamı evdə otururdu, heç kim bir-birini görmürdü, heç kim ictimai bir yerdə toplaşmırdı və s. ondakı yoluxma sayının, indiki yoluxma sayını müqayisə edəmək düzgün deyil əslində. Yəni, biz desək ki, virus təzə başlayanda heç kim vaksinasiya olunmamışdı, amma yoluxma sayı az idi, ölüm sayı da demək olar ki, bərabərdir, bu da düzgün deyil. Çünki həmin dönəm üçün, demək, xəstələrin, belə deyək, insanların toplaşdığı məkanlarda toplaşma olmadığına görə insanlar az yoluxurdu, yəni təsadüfən yoluxmalardı. İndi isə hamı sərbəstdir, yəni sərbəstdir və bir araya gəlmələr, toplaşmalar çox olur. İstər-istəməz yoluxma da olacaq, amma ən əsas məsələ bu vaksinasiya olunmaqda ən əsas məsələ xəstəliyin gedişatının ağır olmaması və ölüm risklərinin az olması, xəstəxana yatışlarının az olmasıdır. Həkim, söylürsünüz ki, peyvəndsiz mümkün deyil bir sözdən. Biz hər birimiz peyvənd olunmalıyıq və əhalinin bir çox təbəqəsi artıq 2 dəfə doza qəbul edib, 2 doza qəbul edib və indi 3-cü, 4-cü dozanda siz tövsiyə edirsiniz. Nə vaxta kimi bu formada davam etməlidir və yaxud da hansı insanlar müəyyən etməlidirlər ki, insanlar necə müəyyənləşdirməlidirlər ki, onların artıq 4-cü dozaya ehtiyacları var, 3-cü, 4-cü dozanı da tətbiq etməlidirlər. Çünki biz ilkin başlarda belə hesab edirdik ki, 2 doza tətbiq olunacaq və bu bizi heç olmasa 1 il müddətində qoruyacaq. Amma nəticələr göstərir ki, heç də 1 il müddətinə 2 doza vaksin qorumur insanı. Baxın, bu da individualdır. Yəni, orqanizmin həmin vaksinə olan reaksiyasıdır. Onda yarana biləcək antitellərin miqdarı. Bir insanda antitellər 40 minə qədər qalxa bilərsə, bir insanda 3000-4000 minə qədər qalxa bilər. Bu, orqanizmin reaksiyasıdır. Kimlər 3-cü, 4-cü doza olunmalıdır mütləq? Bayaq sadaladığım kimi, xüsusi risk qrupunda olan xəstələr, yəni immunosupresiv macə qəbul edənlər, steroid müalicədir, kimyoterapiyadır, 65 yaş üzəridir, yanaşı xəstəliyi olanlardır və həkimlərdir ki, hansı ki, daha çox insanlarla sıx kontakta işləyirlər. Bunlar 3-cü ehtiyac olursa 4-cü dozanda vurdurmalıdırlar. Bir də ki, kim ki xəstəliyi çox ağır keçirdib ilk dönəmdə, xəstəxana şəraitində düşüb və s. xəstəliyi keçirtməkdənsə 2-ci dozanı vaxtı bitən kimi 6 aydan sonra 3-cü dozanı vurdurmaq bu insanlara da məsləhətdir ki, bu xəstəliklə yenidən rastlaşmasınlar.